Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir. Siz Lamiya Şerpanova ilə Yad Xəbərə baxırsınız. Bu həftəki verilişimizi Cəlilabaddan olan problemli vətəndaşların problemlərinə həsr etmişik. Cəlilabadda ezam olunmuş xüsusi müxbirimiz Teymur Kərimov rayon sakinləri ilə həmsöhbət olub, onların problemlərini kameranın yaddaşına köçürüb. Həkimlərin diqqətsizliyi və məsuliyyətsizliyi insanların sağlamlıqlarını itirməsinə səbəb olur. Cəlilabad rayonundan olan Balaca Zəhra da həkim məsuliyyətsizliyinin qurbanıdır. Zəhranın atası Rafət Poladov iddia edir ki, tibb bacısı olan Nərminə Nəzərovanın Balaca Zəhraya vurduğu peyvənd nəticəsində o iflic olub. Kanal 13-ə müraciət edən Cəlilabad rayonu Çinar kəndinin sakini Rafət Poladovla xüsusi müxbirimiz Teymur Kərimov həm söhbət olub. Balaca Zəhra hələ yaxşı ilə pisi ayıracaq yaşda olmasa da, tibb işçisinin məsuliyyətsizliyinin qurbanıdır. 4 il 7 aydır ki, valideynləri onu iflic edən tibb işçisinin inzibati ərazi üzrə ginekoloq Nərminə Nəzərovanın cəzalandırılmasını istəsələr də özləri haqsız duruma düşüblər. Döymədikləri qapı qalmayıb. Özü təqdim edin. Poladov Rafət Ağa Hüseynova. Cəlilabad rayonu Çinar kəndində anadan olmuşum. Bizə müraciət edəmişsiniz, bu uşağın problemi nədədir? Yəni, bu problem hansı səbəbdən baş verdi? Zəhra Poladlı 2012-ci ilin fevralın 4-dünə gəlib, 3 aylığında peyvənd vurulub, məşəyə bilinməyən, qaydasız şəkildə yoxlanmadan Cəlilabad rayon Cəngən kənd inzibat ərazi dairəsi üzrə mama həkimi öz kəndimizdə, Çinar kəndində vurub, yəni yoxlanmadan, elə çəpər üstü də belə uşağı gətiriblər, yoxlanmamış, şəraitsiz şəkildə bir saat sonra uşaq iflic olub. Bəs uşaq harada olub tanıdan? Elə kənddə olub. Kənddə olub, bəli. Üstə arasına, yəni doğuş evdə başlayıb. Bəli, həmən mamada doğuş zamanı öz iştirak edib, uşaq normal olub, yəni heç bir problemi də olmayıb. İnəni kim vurub? Nəzərova Nərminə. Nəzərova kənd? İnzibati ərazi dairəsi üzrə ginekoloq, yəni ara həkim kimi, mama həkim kimi. O şey vurub, nə vurub deyil? Peyvənd vurub, bilinmir, deyilmir ki, bu nə peyvəndidir, malariyadır, nədir, başım çıxıb. Neçə yaşında vurubdur peyvəndi? 3 aylığında. 3 aylığında vurub, o gündən bugünə kimi hara şikayət edirik, baxmırlar, araşdırmırlar. Amma 3 aylığında uşaq normal idi? Normal idi, bəli. Normal hərəkət edir, normal reaksiya verir. Elə bil ki, normal 3 aylıq uşaq necə olur elə? Yəni, problemsiz uşaq idi. Elə bu 4 il, 7 aydır ki, bu problem davam edir. Bəli, bu problem davam edir. Bəs uşağın hara göstərdiniz heç bir, yəni bu malicə ilə bağlı? Malicə ilə bağlı Səhiyyə Nazirliyinə müraciət edirəm ki, Cəlilabadda, bütün Cəlilabadda müayinə ediblər həkimlər ümumiyyətlə, hamısı. Nərgiz klinikasında malicə alıb sonra. Bakı şəhərində, bəli. OMED-i aparmışıq, orada qəbul olmayıb, rayondan gələn xəstələr deyil və qəbul olmur. Respublikanska detski kolonialar hamısı sökülmüşdü, orada da yoxlatdıra bilmədik. Belə öz şəxsi vəsait hesabına bu vəziyyətdə gətmişik. Bəs bu uşağı bu vəziyyətdə salan həkimlə bağlı hansı tədbirlər gördünüz? Cəlilabad rayon prokurorluğuna müraciət eləmişəm, baxmayıblar. Yəni, işi xitam eləyiblər, nə bizim xəbərimiz yox, nə bir şey yox. Biz də oran müraciət eləmişik ki, uşağa vurulan peyvəndin tərkibi araşdırılsın və bizə məlumat verilsin. İşin nəticəsini də istəmişik, bizə deyiblər ki, gedin mərkəzi xəstəxanaya. Mərkəzi xəstəxana bəyəm dövlət idarə, hansı dövlət idarəsidir, bir dənə xəstəliyə baxır da, bu polisdimi, prokurorluqdumu, bu araşdırmanı ora verir. Cəlilabad rayon icra hakimiyyətinin qəbulunda olmuşam, baxılmayıb. Baş prokurorluğa əlaqə saxlanmış. Siz ərzəni poçla vermişsiniz, yoxsa... Xeyr, xeyr, şəxsən aparıb özlərinə təqdim edirsiniz. Bəli, bəli. Deməli, bu həkimlə siz görüşmüsünüz də? Bəli, bəli, görüşmüsünüz. Həkim görüşəndə ki, bəs deyəmiz ki, siz bizim uşağı bu vəziyyətə salmışsınız, o nə deyir? O da deyir ki, mənim iş vaxtımda belə olmuyub, bu sizin uşağınız dəlidir, nəslinizdə dəli var, bu uşağı dəlidir. Mən dedim ki, bunu cavab verməlisən də, dedi, get əlindən nə gəlir elə. Mən Kərəm Həsənov durum mənim dalımda, sən mənə heç nə eləməyəcəksən, özün-özünü tutduracaqsan. Kərəm Həsənov da bu... Bəli, əmək məsələləri, qabaqçı əmək məsələləri komitəsinin sədri idi.
Onu arxayındılar, arxayınlıq edirlər. Bizim icra nümayəndəmiz Kərəm Həsənovun dayısıdır. Onu arxayınlıq edirlər ki, deyirlər ki, bizim dalımızda Kərəm Həsənov durur. Heç nə də eləyə bilmirik. Əlimizdən də heç nə gəlmir. Hədələyirlər bizi. İcra hakimiyyətinə çağırıb gecə saat 11-də, 12-də məni burdan evdən götürürlər, aparırlar, hədələyirlər ki, sən kimsən ki, sən yazırsan, müraciət edirsən. Mən problemim var, uşaqla bağlı problemim var. Mən dövlətdən yardım istəyirəm. Cənab prezidentimizdən yardım istəyirəm ki, onunla bağlı yazıram. İndi bir şey soruşum sizdən. Sizi məsələn icra hakimiyyətinə aparıb hədələyəndə bununla bağlı polisə müraciət edirsiniz? Xeyr, mənə deyiblər ki, bir də sən harasa müraciət edəsən, səni atdıracaq içəri. Tutulacaq, yəni şəhərliyi tutulacaq, necə? Yox, atdıracaq içəri. Nə səbəbdən, hansı maddələrin? Deyir ki, eləmə, bu hərəkətlər eləmə. Bəs mən yəni, niyə? Demir ki, hansı əsasla tutulacaq, yoxsa? Xeyr, elə, o barədə məlumat vermir. Sadəcə olaraq deyir ki, başın bədəni ağrıq eləməsin, yəni atdıram səni içəri. Niyə belə? Biz Azərbaycan vətəndaşı deyilik, bizim qanunumuz var axı. Biz də istəyirik ki, biz dövlətdən nə istəyirik və yaxud da ki, icra hakimindən nə istəyirik, bizim uşağımız sağ olsun, fəsiyo. Cənab prezidentimizdən kömək istəyirəm. Dəfələrlə məktub yazmışam, məktubuma da cavab ala bilmirəm. Yəni, heç kəs baxmır. Xahiş edirəm, cənab prezidentimizdən bizə kömək eləsin. Bu uşağı bir tərəfli eləyək, da zülüm çəkirik. Qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Ümid edirik ki, balaca Zəhra tezliklə sağlamlığına qovuşar. Sənan Hüseynov da Cəlilabadda məmur özbaşınalığı ilə üzləşən onlarla sakindən biridir. Sənan iddia edir ki, dövlət tərəfindən ona verilmiş pay torpağı Azərşıq tərəfindən zəbt edilib. Dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də, nəinki onun müraciətinə baxılıb, hətta həyat yoldaşı təzyiqlərə məruz qalaraq döyülüb. Bugünlərdə xüsusi müxbirimiz Teymur Kərimov Cəlilabad rayonunda əzəmiyyətdə olub. Rayon sakinləri problemlərini Kanal 12-ə danışıblar. Məmur özbaşınalığının qurbanı olan Sənan Hüseynov iddia edir ki, həyat yoldaşı da onlar tərəfindən təzyiqlərə məruz qalıb, döyülüb. Mən Hüseynov Sənan İmanoğlu, Cəlilabad şəhəri Mehdi Hüseyn küçəsi, bina 15 mənzil üstdə yaşayıram və bu sahənin sahibi, üzüm sahəsinin sahibi, Sümr mülkiyyətdə olan pay torpağının sahibi Hüseynov Aydın İmanoğlunun nümayəndəsiyəm, qanunun nümayəndəsiyəm, onun hüququnu müdafiə edirəm. Deməli, dəfələrlə məhkəmələrə müraciət eləmişik və bu işlə əlaqədar məhkəmə bu işlə məşğul olur. Deməli, Cəlilabad rayon məhkəməsi düzgün qərar vermədi. Yəni, bu işə Cəlilabad rayon icra hakimiyyətinin başçısı iddia ərizəsi ilə müraciət eləmişdi. Müraciət eləməmişdən əvvəl gəlib Aydının əl qolunu polisin gücü ilə əl qolunu bağlatdırdılar, maşına mindirdilər. Ondan sonra üzümləri qırdılar və zor gücünə gördüyünüz bu binanı inşa elədilər. Ondan sonra biz prezidentə müraciət eləyəndən sonra onlar dərhal öz səhvlərini başa düşdülər və məhkəməyə müraciət elədilər. Biz Cəlilabad rayon məhkəməsinə getmədik. Əslində baxsın, bu işə baxmalıydı Cəlilabad rayon məhkəməsi yox. Deməli, İnzibati İqtisadi Məhkəmə baxmalı idi. Ancaq yenə də qanunda belədir ki, əgər birinci iddia verilibsə, hər hansı məhkəməyə verilibsə, başqa məhkəməyə aid olsa da belə həmin məhkəmədə baxılır. Ancaq biz bu işə getmədik. Getmədik, məhkəmə özü gəldi, yoxladı və gördü ki, əslində baxsın, dedi Hüseynov Aydın, sizin sən heç dövlətin heç 10 sotka torpağını da tutmamsan. Və mən həqiqətən də hakim Qalib Paşayev çox insaflı insandır, belə tərbiyəli, qanacaqlı, qabiliyyətli insandır. Ancaq Cəlilabad rayon icra hakimiyyətinin başçının göstərişi, təzyiqi və o cümlədən də nazirlikdə oturanlar ona təzyiq göstərdilər və o fikrini dəyişdi və tamamilə başqa rəy verdi. Daha sonra biz apellyasiya verdik ondan, yəni o qətnamədən. İndiyə qədər apellyasiya məhkəməsi gəlib burada eksperti göndərməyib. Halbuki bizə məktubu da göndərib ki, bura ekspert gələcək və yoxlayacaq. Ancaq biz Söynova Eyzangül, Söynova Akşin, Söynova Rəna'nın adından Şirvan İqtisadi İnzibati Məhkəməsinə müraciət eləmişik və orada da ekspert göndərib və ekspertə düzgün qərar verməyib. Yəni, söhbət nədən gedir?
prezidentin fərmanına əsasən Nazirlər Kabineti qərar verib, Rəsizadənin qərarı var. Deməli, yol, magistral yolun ortasından kənara, sağla və sala, o sağa 30 metr məsafə qorunmaz olaqadır. Deməli, bu hissədə 30 metrdən də bir yana bütün torpaqlar alara qədər, alardan da o yüzə, deməli, alara qədər ruhlu axında safhozlar məxsusdur. Və bu mübahisə gedən yerlərdə də həmin torpaqlar Hüseynov Aydinə verilib, Hüseynov Dadaşov Bahadura verilib, Hüseynov Rəniyə verilib və Hüseynov Akşinə verilib. Və Hüseynov Akşin Aydın oğluna, deməli, 8 sayılı ərazi idarəsi əmlaş, deməli, kupsa verib, çıxarış. Bu çıxarışda göstərir ki, bax bu yerdən, bax bu yerdən, bu yerdə, bu stolbadan bir yana hələ orada göstərir. 12-15 metr, deməli, bunun sahəsidir. Elektrik şəbəkəsi, elektrik şəbəkəsi sonradan qondarmadır. İran bazarının yanında yerləşir. Deməli, orada da torpaqlar çox bahadır. Onu eşitdiyimə görə 500 min dollar, 500 min manatı alıb. İndi o vaxt alıb da, indi deyə icra hakimiyyəti alıb da. Və o yerdə bazara birləşir də, deyəsə, hər kvadrat metrin təsəvvür edir, orada neçəyədir, gedib sorsan, özün bilərsin. Həmin yerdə fikirləşir ki, yolun qırağı satış üçün, alver eləmək üçün, bilirsiniz də, arqı satqı üçün yaxşı yerdir. Onun cədə bunun üçün fərqi yoxdur. Bu vaxt ilə noxud, buğda satmağı ilə məşğul olub, alverçidir. İcra hakimiyyəti. Bəli, Cəlilabad icra hakimiyyəti. Vaxt ilə buğda, deməli, noxud satmağı ilə məşğul olub. Özü təqdim edir. Hüseynov Heyzangül. Eldar gəldi. Polisin rəisi. Bizi tutdu yoldaşımın qolundan. Harada tutan sahədə? Həmin sahədə, hə. Tutdu, qahardı ki, sala aparar oraya. Tutdular, qoymadılar uşaqlar. Mənə də dedi, gedir, mən dedim, mən özünü verməyəcəyim yeri. Gedginən başçı gəlsin, ona verim. Yoxsa özümü yandıracaqam asfaltda. Dedi, ged, istəyirsən asfaltda yandır, istəyirsən. Harada yandıysa yandır, amma yeri ver. Bunu Eldar dedi, bizi buraya onu göndərib. Hə, ondan belə əhsəb keçirdim, qışlarım tutulub. Belə heç vəziyyətim yaxşı döydü, il yarımdır. 4 ay Bakıda yatdım, gəldim. Təzik baş verir? Şəkər qışları tutulma, ardımı atamam, əllərim əsir, ağzıma çörək qoya bilmirəm. Hə, o heç zob əsəbdən də zobdum da oldu. Uşaqlarına səbəb, icra, deyirsiniz ki, icra başçısının sizin torpağı mənimsəmək istəyirdi. Nə üçün mənimsəmək istəyirdi? Deyir ki, Saturuy da bizim də özümüz birlik. Heydər Əliyev nədir onun adı? İlham kimdir? O belə də deyir. Yəni, prezident kimdir? Hə, hə. Biz nəbirlik onu edirik. Hə, biz, bu da dedik, əkmişik, biz edirik, o təzə əkmişik, bunu dəyişdirik. Ki, yaxşısına köydə yanıb, ala. Burada nə yer varsan, oraya tuxalasan, girəsən. Onda bizə Heydər Əliyev verib. Pay torpağıdır, ala. And olsun Allaha. 10-15 dənə adam işlədik, ancaq ilə pulumuz onlara gedik. Da bizə hökumətdən pul gəlmək, bir şeydən pul gəlmək, özümüz də belə ac yələ var. Neçə ilə dolanırdı o yerdən? Özümüz 12-13 ələvədə işçilər işləyik. Hə. Nə qədər işləyirdik? Heç olmazsa bir 15 nəfər əzən işləyik. Qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. İndi təqdim edəcəyim videoda siz Qarabağ qaysinin yaşadığı şəraitlə tanış olacaqsınız. Şərait nə şərait, nə qazı var, nə suyu. Kanal 10 üçün xüsusi müxbiri Teymur Kərimov Cəllabadda ezamiyyətdə olarkən Qarabağ qazisi 3-cü qrup əli Çingiz Təhməzovla söhbət edib. Bir otaqlı şəraitsiz evdə özünün iddia etdiyinə görə həşəratlarla birlikdə yaşayan Qarabağ qazisinin özü də həyat yoldaşda müxtəlif xəstəliklərdən əziyyət çəkirlər. Oğlunun məktəbə getməsi üçün paltar, ayaqqabı almağa belə imkanı yoxdur. Qazı, işığı isə çoxdan unudublar. Yaşadığım yer çox bərbad günündədir. Harada yaşayırsınız?
Məhəmməd Adi küçəsi, Petrovkanın Məhəmməd Adi, Hamraqışdağ yolun üstü, Cəlilabad rayonunun Məhəmməd Adi küçəsi. Yaşadığım yer bir otaq. Sovet hökumətindən qalmış, yanmış tellərlə, toxunmuş tellərlə, palçıqla düzəldib bir otaqda. Demək olar ki, bütün həşəratlarla yaşayıram. Bütün həşəratlarla. Yoldaşım da ağır xəstədir. 2 dəfə, 3 dəfə əməliyyata düşüb. Özüm də hal-hazırda xəstəyəm. Kağızlarım, sənədlərim də buradadır. Ürəkdir, böyrəkdir, əsəb sinirdir. Onun üçün ayaqlarım şişir, yuxusuzluqdur. Bütün müraciət eləmişəm xəstəxanaya da, heç kim baxmır. Demək olar ki, şikayətlərimizə baxılmır. Gedirik şikayətə, hara gedirik, triyəkinə hədələyirlər bizi. Kim hədələyir? İcra hakiminə dəfələrlə girmişəm, triyəkinə hədələyir ki, sənin narkotiklə basaram içəri gedərsən. Cəllabat icra hakim. Bəli, bir də şikayət eləmə. Demişəm, işsizəm. Akorda işə düzəldim, 2 aydır, 3 ayda hələ pulumu ala bilmirəm. 5 aydır. İşləmişəm, 5 ayda hələ pulumu ala bilmirəm 3 ayla. Qalıb. Şikayətlərim də budur. Gedir məktublarımız, gedir, cavab gəlmir. Bəs bu qazla bağlı demişdiniz? Yolla, qazla işsizliklə bağlı. Qaz nə edir? Nə qədər sizdən pul istəyir? Qazdan, dünən qaz idarəsinə girmişəm, deyir 300-400 manat nazir bizə rüsum qoyub. 300-400 manat yuxarıdan tələb edirlər. Verilməsə qaz çəkilməsin. Bizim də dövlətdən gəlirimiz yoxdur. Az gəlirimiz ünvanı sosial yardımdır. 159 manatla bəyəm 4 baş, 3 baş xəstə adam. Onu biz iynə dərmana verək, bir daha. Göz qabağındadır, körpə zəlildir. Göz qabağındadır. Onu necə iynə dərmanı neçə eləmir? 150 manat. 159 manat pensiya şey verir, ünvanı sosial yardım. Onu da zülümlə alırıq. Təqqir oluna oluna onu biz alırıq. Şikayətlə, onu sosial zəlalətlə alırıq. O da heç bir meşoğunun pılıdır. Bəs bu qaz idarəsinə bağlı, yəni bu sizdən 300 manat pul istəməklə bağlı, harasa müraciət eləmişsiniz? İcra hakiminə müraciət eləmişəm, nazirliyə müraciət eləmişəm, prezident aparatına girmişdim. Prezident aparatına canlı girmişdim. Dəfələrlə gördüyünüz ki, çeklər o daha. Daha yer qalmayıb, Azərbaycanda deyərəm bir dənə Kərəm nazirə müraciət etməmişəm. Qalanı... Hə? Kərəm kimdir? Nazir. Ha. Ona bir dənə müraciət etməmişəm. Çünki demişəm beblə böyük məmurlara müraciət etmişəm. Baxmayıblərsə o hardan baxacaq. Ona görə də əlim yerdən göydən üzülüb müraciət etmədim ona. Ümid yönüm qalmışdı bir başqa dövlətə keçsəm onlardan kömək istəyəm. Da bundan artıq çarəmiz yoxdur. Nə yolumuz var, nə gəlirimiz var, nə ondan sonrasına bir insan kimi yaşamırıq demək olar ki. İnsan nə qədər zülümə tabi olar, insan nə qədər təqqir olunar dövlət tərəfindən. Bəs icra başçısının yanında olmuşsunuz? Bəli, dəfələrlə olmuşam. Nə deyirsiniz? İcra başçısı deyir, yazma, tələb eləmə, ged öl öldüyün yerdə. İcra başçısı bunu deyir. Heç bir köməklik də göstərmir. Heç bir köməklik də olunmayıb. Niyə, heç bir səbəb də göstərmir. Yəni... Heç bir kömək yoxdur. Kömək olsa mən belə şikayəti nə üçün eləyərdim? Bu... Bəs siz bildirmirsiniz ki, biz bu rayonun sakiniyik, sizi də bura dövlət başçısı təyin edib, sizin vəzifələriniz xalqa xidmət etməkdir. Onu bildiririk, onu deyirik, amma imkan vermir, hədəliyir. Hədəliyir, öz gücündən istifadə eləyir. Mən də ona görə ki, baxıram, tək qorxıram, deyir ki, yazsın, bir də səni belə tutduracam, belə eləyəcəm. Bu da həqiqətən də haqsızlıqdır. İcra hakimi cənab prezidentin göstərişi ilə yerli icra hakimlər vətəndaşlara xidmət etməlidir və kömək etməlidir. Day demək vətəndaşı hədələ və vəzifə önündən sui-istifadə elə, onu hədələ təqqir elə, əz. Vətəndaşa əzməli lazımdır, vətəndaşa kömək lazımdır, vətəndaşa ayağa qaldırmaq lazımdır, vətəndaşı irəli çəkmək lazımdır, vətəndaşa arxa olmaq lazımdır. Çünki hamımız gələcəyin sabah müharibə olanda hələ torpaqlarımız erməni işğalı torpaq altındadır. Sabah biz gedib vuruşacaq, kimsə gedib vuruşmayacaq, imkanların balaları hamısı xaricdədir. Hamısı xalqın pulu ilə xaricdədir. Amma yoxsulların balaları qırılır, vətən sağ olsun. Vətən üçün məndə, vətən üçün mən canımı qoymuşam, vətən üçün böyük gedirəm, sabah gedib vətənə, Azərbaycan dövlətçiliyinə silah alaraq gedib vətəni qoruyacaq, onu mən zülümlə böyük gedirəm, əqqabısı yoxdur, məktəbə gedmir, müəllim zəng eləyir dərsə gəlsin, necə girsin bura kimi suyun içinə? Bəyəm icra kimin balası lüt gəzə bilir? Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Thank you.
İş şəraitinə yıxılıb ayağı qırılan Sokarın növbə rəisinə kömək etmək əvəzinə onu işdən çıxardıblar. Ətraflı indi təqdim edəcəyimiz sujetdə. Kanal 13-ə müraciət edən Zaur İbadov 2006-cı ildən Sokarın Təhlükəsizlik İdarəsində növbə rəisi işləyib. Əslən Şirvandan olan Zaurun iş yeri Hacqabul rayonunda Azneft İstehsalat Birliyinin qaz anbarlarında olub. 2015-ci ilin fevralında işdə xidmət vaxtı xəsarət alıb. 10 aydan artıq müalicə olunan Zaur İbadov 2016-cı il yanvarın 1-də işə çıxsa da, bu uzun müddət çəkməyib. Yanvarın 21-də gecə növbəsində olarkən onu işdən qovublar. Güya aldığı xəsarət tutduğu vəzifədə işləməsinə imkan vermir. Amma bu da hamısı deyil. Demək, 2015-ci ilin fevral ayında Dövlət Neft Şirkətinin Aznet İstisat Birliyinin qaz anbarlarının ərazisini mühafizə edən zaman, orada qara rəisi vəzifəsində işləyən zaman xəsarət almışam. Topuğum sınıb, xəsarət almışam. 2015-ci ilin fevral ayında xəsarət almışam. Ondan sonra 10 ay xəstəxanada 3 yerdən ayağım əməliyyat olunub, xəstə olmuşam. Hal-hazırda növbəti əməliyyatə hazırlaşıram. 2016-cı ildə həkimlər tərəfindən mənə, yəni 3-cü qrup 40% əmək qabiliyyətinin itirilməsi verildi. Yəni öz belə deyək, fikirlərlə, istəklərlə xəsarətim düzgün zədəsi təyin olunmadı. İşə çıxdım xidmətdə 20 gün bütün qurumlara, dövlət qurumlarına, hər bir yerə, dövlət başçısına, Mirvan xanıma, bütün qurumlara müraciət etdiyimə görə, məktub şəklində müraciət etdiyimə görə idarə ayın yanvar ayının 21-2016-cı ildə gecə xidmətinin ortasında, gecə xidməti vaxtı ikinci növbədə məni işdən qovdular. Yəni, səbəb də oldu ki, əmək şəraitinin şərtlərinin dəyişdirilməsi. Əmək şəraitinin şərtlərinin dəyişdirilməsində də 68-ci maddənin C-sində də qeyd olunub ki, yalnız həmin şəxsin razılığı ilə əmək şəraitinin şərtləri dəyişdirilir. Əgər bu qanunlar bizə aid deyilsə, sırf elə, belə deyək, kasıblara aid olur, bu bütün bu rəhbərlərə aid olmursa, bu qanun belə çıxı ki, düzgün qanun deyil. Əmək şəraitinin şərtlərinin dəyişdirilməsi işdən kənarlaşdırdılar. Yenə də bütün qurumlara müraciət etdim. Bu barədə heç kəs yəni, müsbət rəy vermədi. Nərmanov rayon məhkəməsinə müraciət etdim bu barədə. Nərmanov rayon məhkəməsi bizim də idarədə, dövlət neft şirkətində ikili buxalteriya olduğuna görə, yəni dövlət vergisindən yayındıqlarına görə, sığortaları olmadıqlarına görə iki buxalteriya idi. 280 manata qol çəkirdik və 650 manata qol çəkirdik. 650 manat əmək haqqını alırdıq. Yalnız bunlar vergi məsələsinə görə ikili buxalteriyadır. Və sığortaları olmadığına görə sənədləşmədə xəstəxanada olduğum dövr ərzində heç bir əmək müfəttişi yanıma gəlməyib. Əmək müfəttişi də gəlməyib. Öz növbə rəisi yoldaşımın vasitəsilə özləri yazdıqları sənədə mənə ağırlı vəziyyətində imza attırıblar. Və sonra da mənə məlum olub ki, güya ayağımda qış kimi batinkam olmayıb, ayaqqabım. Və bununla bağlı Nərmanov rayon məhkəməsinə iki mühafizəçi, hansı ki o mühafizəçilər mənə ilk tibbi yardım göstərəndə ayağımdan o batinkanı çıxardıblar. Məhkəmədə gəlib onu bildirdilər ki, həqiqətən bu şahid kimi bu insanın ayağında bu geyim forması tam qaydasında olub. Və bundan da əlavə məndən böyük rəhbəriyyəti mənim təlimatımda iştirak edib. O ayağımda olmasaydı, üçün mənə işə buraxmamalı idi. Və həmin mühafizəçiləri o girib məhkəmədə haqqı dediklərinə görə işdə onlara təzyiq olundu, töhmət, qərəzli şəkildə xidmət aparıldı, yəni onlarla bərabər. Yəni bu idarələrdən, bu şirkətdən bu haqsızlığı görmüşəm. Niyə? Çünki bunların sığortası yoxdur, bunların özlərinin qeyri-qanuni işləri var, ikili buxalteriyadır. Bununla bağlı məhkəmə qərar çıxardı ki, güya mənim sığorta haqqım ödənilib. Amma mənim heç bir sığorta haqqım ödənilməyib, heç bir yerə imza atmamışam. Və deyir ki, Etalon Security MMC-nin işçisən. Etalon Security MMC-nin işçisi məhkəmə qərar çıxardı ki, 2016-cı ilin martın 18-də dövlət idarəsi ilə bunun müqaviləsi var. Təhlükəsiz Sokarla müqaviləsi var Etalon Security-nin. Amma mən xəsarət almışam 2015-ci ilin fevralında. Bunun müqaviləsi başlayır 2016-cı ilin martın 18-də.
Zaur iddia edir ki, Nərmanov məhkəməsində keçirilən prosesdə hakim Kəmalə Əmirxanova belə demək mümkünsə onu haqsız durumda qoyub. Kəmalə xanım Əmirxanova idi hakim. Bax, belə qərəzli qərar çıxardı və mən artıq yenidən apellyasiya məhkəməsinə müraciət eləmişəm. Ayın 28-i apellyasiya məhkəməsi də yəni çıxış etməliyəm orada və mən qəti qərarlıyam ki, mən haqqımı imkan verməyəcəm, haqqımı əslində. Apellyasiya məhkəməsi olmayacaq, Ali məhkəmə olmayacaq, Avropa məhkəməsi, əvvəl-axır bunları tanımayan bir qurumla rastlaşacağım. Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bax belə əziz tamaşaçılar, əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və ya öz videolarınızı bizə göndərin. Sonda onu da qeyd edək ki, göndərilən videolara görə Kanal 13 heç bir məsuliyyət daşımır və hər zaman qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.